Lənkəranda qənnə adı məhsullarının istehsalı müəssisəsinin direktoru Nurlan Nuraliyev dövlətimizin başçısına müəssisədə yaradılan şərait və istehsal olunan məhsullar barədə məlumat verdi. Ümumi dəyəri 5 milyon manat olan layihənin həyata keçirilməsinə dövlət dəstəyi olaraq sahibkarlığın inkişafı fondu tərəfindən 1,2 milyon manat güzəşli kredit ayrılıb. İlli istehsal gücü Natura ifadəsində 2000-2500 ton olan müəssisədə 5 növdə və 56 çeşiddə, o cümlədən karamel, lokum, şokoladlı lokum, marmelad, şokoladlı marmelad istehsal olunur. Burada quraşdırılan avadanlıqlar Braziliya, Türkiyə, Çin və Rusiya istehsalıdır. Müəssisədə istehsal olunan məhsullar daxili bazarla yanaşı Rusiya, İsrail, Özbekistan, Qazaxıstan, Türkmenistan, Moldova və İraq kimi ölkələrə də ixrac olunur. Tikililərinin ümumi sayısı 4900 kvadrat metr olan müəssisənin ərazisində əsas bina, qazanxana, keçid məntəqəsi, yanğın əleyhinə su rezervuarı, transformator yarımstansiyası inşa edilib və yaşıllıq zolağı salınıb.